Axşamınız xeyir, İmrənəm. Hər vaxtın xeyir. Salam. Salam. Gəlin maşına. Maşına niyə keçə evə də? Yox. Gəlin, gəlin maşına. Nə olub, İmrənəm? Elə bir məsələdir ki, bunu anan bilməməlidir. Evdə oturub atanı gözləyirdik. O da gəlib çıxmadı. Sonra polisdən bu bəd xəbər gələndə bərk narahat olduq. Tanış bir vəkil var. Ona zəng elədim, soruşdum. Bu bilirsiniz nə məsələdir? Bu konkret qan söhbətidir. Hə? Bəli. İmranın canı üçün deyirəm. Bu? Kamilə ya cərimə yazanlar, uzaqbaşı icbari iş zat filan bundan da qutarır. Çalışarıq ki, heç o da olmasın. Zülüm Dilarənin zülümüdür. Dərd ananın dərdidir. Boşu fişmirəm, mən heç nə. Əzizim, anan toyda gəlinin qaçırılmağına vasitəçini eləyib. O tanış vəkil dedi ki, bunun adı adam oğurluğudur. Qanunda adı belə gedir. Yox, belə adam oğurluğu olmaz. Anam dedi ki, qız öz arzusu ilə gedə bilir. Burada adam oğurluğundan söhbət getmir axı. Abala, sən o qaçan gəlini haradan tapıb soruşacaqsan ki, öz xoşunla gəlibsən, yoxsa səni zorla qaçırdıblar? Mən niyə tapıram? Polislər axtarıb tapacaq da. Lap elə tutalım ki, tapdım. Qız da dedi ki, öz xoşumla gəlmişim. Polis də əl çəkdi. Bəs o biri tərəf? Hansı? Toy yəsi də. Kamil vurub yıxan. Ürəyim qurban. Cəmalın namusu əldən gedib. Namus! Kim bağışlayar? Sən bağışladı? Bağışlamadın ki. Üzə gələn kimi vurub yoxdun. Onlar da elə. Özləri də kənd adamının. İndi itdi pişikli tökülüb Dilarə axtarırlar İmranın canı üçün deyirəm. Sən Kamil müəllimlə bu barədə danışmadın? Yox, heç nə demədi. Ola bilər qorxutmaq istəmir. Ola bilər. Bəs indi neyək? Hələ ki, bizim bir çıxış yolumuz var. Təcili surətdə ananı gizlətmək lazımdır. Beləliyin, sabah səhər ikiniz də düşün şəhərin canına. Axtarıb bir dənə ev tapın. Özdə gözdən uzaq yerdə, ha? Ananı da götürüb gedirsən ora. Amma anana bu barədə bir söz deməm. Qadın xaylaqdır də. Qorxa bilər. Qoy bilməsin ki, nəyə görə gəlir. Başqa bir adla apar. Nə desin? Hədə uşaqsız bir şey fikirəşib deyin də. Müstəntiq rayondan bura gələnə qədər Dilarəni aradan çıxartmaq lazımdır. Çıxış yolu budur. Hə, o müstəntiq bu arada Orxan mənə demişdi. Orxan kimdir? Sinif yollaşımda o, idarədə müstəntiq işləyir. Orxan? Hı-hı. Əla. Bəs soyadı nətərdir? Bağırov Orxan. Orxan Bağırov, sənin sinif yoldaşındır. Əla. O gələn müstəntiq haqqında bir söz demədi sənə? Onu tanıyır? Yox, belə tanımır, amma dedi ki, işte, yaxşı adam deyil, çətin adamdır. Paris, sənə bir söz deyim. Amma qorxma. Zibilə düşmüşük. Zibilə.
Ev tapaq ev. Ev problem deyir İmran əmi. Biz nə vaxta qədər gizlənə bilərik? Adı ara sakitləşənə qədər. Götürərik Minayə xalanı, Yusif müəllimi, onların da gözünə bir-iki dənə axsaqqaldan, ağı bir çəkdən qatıb gedərik evlərinə, qapılarına. Dilağız eləyərik, yalvararıq, barışığa çağırarıq. Toz tutağanaq yatana qədər gözə görünmüyün. Bəs anam, çıxış yolu budur. Neçə ildən sonra güclə tapmışıq ananı. Onu qorumaq lazımdır. Ürəyim qurban, qorumaq. Bu sənin evladlıq borcundur. Anadır, ana.